Salam, hər vaxtınız xeyir olsun. Efirdə xəbər var. Xəbərlərdə sizi mən Hürü Əliyeva xəbərdar edəcəm. Prezident İlham Əliyev Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenkoya təbrik məktubu göndərib. Məktubda deyilir: "Hörmətli Aleksandr Qriqoryeviç, Dövlət bayramı, Belarus Respublikasının müstəqillik günü münasibəti ilə səmimi təbriklərimi və ən xoş arzularımı qəbul edin. Möhkəm dostluq əlaqələrinə, etimada və qarşılıqlı dəstəyə əsaslanaraq son 10 illiklər ərzində qardaş ölkələrimiz strateji tərəfdaşlığın çoxtərəfli münasibətlərini qurublar. Sizin Azərbaycana bu yaxınlarda etdiyiniz dövlət səfəri, keçirilən görüşlər və imzalanan sənədlər bir daha sübut edir ki, Azərbaycanla Belarus arasında mövcud olan yaxşı əməkdaşlıq ənənələri bu gün uğurla inkişaf edir və yeni məzmunla zənginləşir. Əminəm ki, bizim birgə səylərimiz gələcəkdə də Azərbaycan Respublikası ilə Belarus Respublikası arasında dost xalqlarımızın və ölkələrimizin maraqları naminə qarşılıqlı faydalı əməkdaşlığın inkişafına və möhkəmlənməsinə kömək edəcək perspektivli təşəbbüsləri və layihələrin həyata keçirilməsinə yönlənəcək. Hörmətli Aleksandr Qriqoryeviç, bu bayram günündə sizə möhkəm can sağlığı, xoşbəxtlik və ali dövləti fəaliyyətinizdə uğurlar, Belarus Respublikasını isə əmin amanlıq və tərəqqi arzulayıram." Ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə, həmçinin avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarını tənzimləyən normativ hüquqi aktlara və taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış qaydalarına və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlığın qiymətləndirilməsinin nəticələrinə dair sənədin forması və qiymətləndirmənin aparılmasına dair haqqın məbləği artıq təsdiq edilib, bu məbləğ isə 35 manat civarındadır. Ölkə daxili sərnişin və yük daşımalarının yerinə yetirən sürücülərə peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə, avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarını tənzimləyən normativ hüquqi aktlara və taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlığın qiymətləndirilməsinin nəticələrinə dair sənədin forması və qiymətləndirilmənin aparılmasına görə haqqın tələbi təsdiq edilib. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən Azərbaycan Respublikasının Dövlət İmtahan Mərkəzi tərəfindən ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə dair hazırlıqlarının, habelə taksi, minik avtomobillərinin sürücülərinin etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlıq qiymətləndirilməsinin aparılmasına görə haqqın məbləği 35 manat təsdiq edilib. Bu qərar ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin peşə fəaliyyətinə və davranışına, iş və istirahət rejiminin xüsusiyyətlərinə, habelə avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair hazırlıq üzrə xüsusi proqramı bitirmək haqqında müvafiq şəhadətnamələrə malik şəxslərə şəhadətnamənin etibarlılıq müddətinin sonuna dək və 2024-cü il 1 iyul tarixinə dək taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlıq keçmiş şəxslərə şamil edilmir. Xarici xəbərlərlə davam edirik. ABŞ Ukraynaya 2,3 milyard dollar dəyərində yeni yardım paketi ayıracaq. Bu barədə Müdafiə Departamentinin yaydığı məlumatda deyilir. Bildirilir ki, Pentagonda müdafiə katibi Leo Tassinlə
Ukraynanın müdafiə naziri Rüstəm Umerov arasında görüş keçirilib. Görüşdə Pentagon rəhbəri ABŞ-ın Ukraynaya dəstəyi davam etdirmək prinsiplərinə tam sadiq olduğunu qeyd edib. Məlumatda o da bildirilir ki, yeni paketə Ukrayna şəhərlərini və mülki əhalisini qorumaq üçün təcili ehtiyac duyulan hava hücumundan müdafiə vasitələri, o cümlədən artilleriya və tank əleyhinə silahlar da daxildir. Hindistanın Uttar Pradesh ştatında dini ibadətgahda ayin zamanı baş verən izdihamda ölənlərin sayı 121 nəfərə çatıb. Ölənlərin arasında uşaqlar da var. Hadisə vaxtı havanın isti olması ölüm hallarının artmasına səbəb olub. Qeyd edək ki, iyulun 2-sində dini vaiz Buhole Baba ilə görüşə 50 min insanın toplaşdığı faciə yerində kriminalistlər və məhkəmə ekspertləri işləyir. Məlumata görə, böyük izdihamı idarə etmək üçün hadisə yerinə cəmi 40 polis göndərilmişdi. Tədbirin təşkilatçılarına qarşı cinayət işi açılıb. Polis hadisədən sonra gizlənən vaizi axtarışa verib. Onun xeyriyyə fondunun ofisində və evində axtarış aparılıb. Misirdə isə bina çöküb. Misirin cənubunda Asyut qubernatorluğunda 3 mərtəbəli binanın çökməsi nəticəsində ölənlərin sayı 14-ə çatıb, daha 6 nəfər isə xəsarət alıb. Bununla bağlı Asyut əyalətinin media bürosu məlumat yayıb. Xilas etmə qruplarının hələ də axtarışları davam etdirdiyi bildirilir. Məlumatda qeyd olunub ki, Asyut qubernatoru Essam Saad qəza yerinə gəlib və həlak olanların ailələrinə maliyyə yardımı, yaralıları isə bütün lazımi dəstəyi təmin etmək üçün aidiyyatı orqanlara da tapşırıq verib. Hadisənin səbəblərinin öyrənilməsi və yaxınlıqdakı evlərin təhlükəsizliyinin təmin edilməsi üçün xüsusi komissiya yaradılıb. Qəzalı vəziyyətə düşmüş binaların bir qismi təxliyə edilib. Vətəndaşların həyatını xilas etmək üçün zəruri təxirə salınmaz tədbirlər həyata keçirilir. Davam edirik. Beyləqanda yol qəzasında 5 nəfər ölüb, 5 nəfər isə xəsarət alıb. Hadisə axşam saatlarında qeydə alınıb. 2 avtomobil toqquşub. Qəza zamanı ölən şəxslər Beyləqan rayon Şahsevən kənd sakinləri, 53 yaşlı Ağayev Məcid Şahlaroğlu, Əbilov Nəsimi Novruzoğlu, Beyləqan rayon mərkəzi xəstəxanasının tibb bacısı 59 yaşlı Hüseynova Sabirə Sümbət qızı və onun həyat yoldaşı 66 yaşlı Hüseynov Nizami İsaoğlu və 37 yaşlı Vəliyev Hafiz Fəyyaz oğludur. Yaralılar Beyləqan rayon sakinləri 46 yaşlı Xankişiyev Ramiz Əlioğlu, 37 yaşlı Hüseynova Nərgiz Nizami qızı, 37 yaşlı Bəndəliyev İmadəddin Murtuza oğlu, Bakı şəhər sakinləri 7 yaşlı Məlikzadə Raul Vüsaloğlu və 14 yaşlı Məlikzadə İbrahim Vüsaloğludur. Baş vermiş hadisə ilə bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırmalar davam etdirilir. Qəzanın hansı səbəbdən baş verməsi isə aparılan araşdırmaların nəticələrindən sonra bəlli olacaq. Daha bir ölümlə nəticələnən qəza isə Şəki şəhərində baş verib. Yevlax Zakatala Gürcüstan magistralında baş verən qəzada bir nəfər ölüb, yaralılar var. Yol nəqliyyat hadisəsi magistralın Şəkinin Cəfərabad kəndindən keçən hissəsində qeyd alınıb. İlkin məlumata görə VAZ-2107 markalı avtomobilin sürücüsü rayon sakini Ələsgər İbrahimov idarəetməni itirib və avtomobil yoldan çıxaraq işıq dirəyinə çırpılıb. Qəza nəticəsində Ələsgər İbrahimov elə hadisə yerində dünyasını dəyişib. Sərnişin sürücünün həyat yoldaşı Mehriban İbrahimova isə təcili tibbi yardım briqadasının köməyi ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Daha bir nəfərə isə ilkin tibbi yardım göstərildikdən sonra həmin şəxs evə buraxılıb. Xəstəxanadan bildirilib ki, Mehriban İbrahimovanın vəziyyəti orta ağırdır və o reanimasiya şöbəsinə yerləşdirilib. Baş verən qəza ilə bağlı araşdırma aparılır. Sumqayıt şəhərinin Xəzər bağları yaşayış massivi ərazisində vətəndaşın çəkdiyi hasar sökülüb.
Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi tərəfindən səlahiyyətlərinə uyğun olaraq Respublika ərazisində qanunsuz tikintilərlə bağlı müvafiq tədbirlərin həyata keçirilməsi davam etdirilir. Həmin tədbirlərin davamı olaraq Sumqayıt şəhərinin Xəzər Bağları yaşayış massivi ərazisində qanunsuz hasarlama işlərinin aparılması faktları aşkar edilib. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi tərəfindən Dövlət Şəhərsalmə və Arxitektura Komitəsi və Əmlak Məsələləri Dövlət Xidmətinin nümayəndələrinin iştirakı ilə həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikilən hasarlar sökülüb. Ölkə ərazisində qeydə alınan 26 cinayətin üstü açılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, axtarışlı olduğuna görə ümumilikdə 13, o cümlədən borclu şəxs qismində axtarışlı olan 10 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Narkotiklərlə əlaqəli 8 qanunsuz saxlanılan silah sursatın götürülməsi və aşkarlanması ilə bağlı isə bir fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 18 nəfər saxlanılıb. İyun ayı ərzində sərhəd rejimi qaydalarını pozan 851 nəfər saxlanılıb. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti 2024-cü ilin iyun ayının icmalını təqdim edib. Dövlət Sərhəd Xidməti tərəfindən 2024-cü ilin iyun ayı ərzində dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi, qaçaq malçılıq, qeyri-legal miqrasiya və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində nailiyyətlər əldə olunub. Ay ərzində dövlət sərhədini pozduqlarına görə 30 nəfər saxlanılıb, onların 12-si İran, 7-si Azərbaycan, 6-sı Pakistan, 2-si Əfqanistan, 2-si Türkiyə və 1-i Nepal vətəndaşı olub. Qanunsuz miqrasiya ilə mübarizə tədbirləri nəticəsində 10 nəfər saxta tarix mühürü, saxtalaşdırılmış pasport, özgəsinə məxsus sənədlə dövlət sərhədini keçməyə cəhd göstərərkən saxlanılıb. Sərhəd rejim qaydalarını pozduqlarına görə 851 nəfər saxlanılaraq barələrində müvafiq tədbirlər görülüb. Cinayətkarlığa qarşı mübarizə tədbirləri nəticəsində Azərbaycan hüquq mühafizə orqanları tərəfindən axtarışda olan 295 nəfər saxlanılaraq aidiyyatı üzrə orqanlara təhvil verilib. Ölkədən çıxışı qadağan olunan 452 nəfərin ölkəni tərk etməsinin girişi qadağan olunan 9 nəfərin ölkəyə daxil olmasının qarşısı alınıb. Narkotik vasitələrin qeyri-qanuni dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində 455 kiloqram, 466 qram narkotik vasitə və narkotik tərkibli güclü təsir edici vasitə hesab edilən 1642 ədəd həb aşkarlanaraq dövriyyədən çıxarılıb. Qaçaq malçılıq fəaliyyətinə qarşı həyata keçirilmiş mübarizə tədbirləri nəticəsində ümumi dəyəri 5.123.255 manat olan qaçaq mal, o cümlədən dərman preparatları və tütün məmulatları saxlanılıb. Dövlət sərhədimizin etibarlı mühafizəsinin təşkili istiqamətində tədbirlər davam etdirilir. Mənim bu saata sizə çatdıracaqlarım bu qədər. Əgər siz də xəbərlərdən xəbərdar olmaq istəyirsinizsə, o zaman Xəbərvarın 17:00 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.